Asus havadan sorumuzun oxuyaq, səsi yerdir. Ahmet Çobadın səsliqiz poeması əsasında xarakter pərdəsindəki uyğunluğu müəyyən edir. Deməli, qəşək maraq suallardan biridir, düşündüyü suallardan biridir. Sara verifdi ortadakı xanada, böyrdəki xanalarda xarakteri verifdi, əməli verifdi, nitqi verifdi. Onu uyğun uyğunlaşdırmalıyıq. Deməli, üsyana başçılıq edir, xeyr, bu üsyana başçılıq etmir. Vətənpərvərdir, cəsurdur, bu onun nəyi ola bilər? Xarakteri ola bilər əlbəttə ki, şanları sağ buraxmaq, öldürməmək bir günah. Bu onun nitqidir. Yurdunu zülümdən xilas etmək üçün öz həyatını təhlükəyə atır. Bu da onun etdiyi əməldir. Sadə bir sualdır, primitiv bir sualdır, asan suallardan biri idi. Üsyana bu başçılıq, hansı üsyana başçılıq edir ki, ayətlə? Sonra xalq üsyan edir, bu xalqın azalıq... Yox, bu üsyana başçılıq eləmir, yox. Bu əsas o, belə deyək də, zalim hökmdarı öldürür, bu, belə patkahı öldürür, öldürəndən sonra xalq ayağa qalxır. Xalq ayağa qalxır, deyək ki, artıq onun qoşuna başçılıq eləyən yox idi, yəni ki, belə deyək də, bunların ölkəsindən girən ordunun başçısı yox idi, çünki patişah idi, ölmüşdü o. Ona görə xalq ayaqlarında öz azadlıqlarını bərpə edir.